A variantı 81. sualda maddelerin katılımının değişmesinin zamandan asılı verilmiştir. Bu grafik yasasının hansı ifadelerin doğru olmamasını seçmeliyiz? A bende gösterir ki, son gaz karışığının miktarı 14 mol'dur. Son gaz karışığı deyirken, reaksiyaya giren maddelere bakırıq. Məsələn, oksijen, karbon monoksid ve azotdur. Əmələ gələn maddə isə karbon dioksiddir. Son miqdarlar olarak oksijen ve karbon monoksidin tarazı halındaki miqdarlarına baxırıq. 5 mol oksijen, 4 mol karbon monoksid. Azot isə heç dəyişməmişdir. 3 mol. Karbon dioksidin son miqdarı isə 2 moldur. Bunların cəmi 14 moldur. Demək ki, A variantı doğruymuş. 3 mol azot reaksiyaya daxil olur. Biz grafikdən görürük ki, azot reaksiyaya daxil olmamışdır. O zaman doğru cavabı tapmış oluruq. Əslində azot 3 mol daxil edilsə də onun miqdarı dəyişməmişdir. Demək ki, reaksiyaya heç azot maddəsi daxil olmamışdır. Bu ifadə səhvdir. Digər bəndlərə də baxsaq, 2 mol karbon dioksid əmələ gəlir. Həqiqətən də məhsul 0-dan başlayaraq 2 mol miqdarına qədər artır. 2 mol karbon monoksid və 1 mol oksijen reaksiyaya daxil olur. Grafikdən görünür ki, oksijen 6 moldan 5 mola enmişdir, yəni 1 mol sərf olunmuşdur. Karbon monoksid isə 6 moldan 4 mola enmişdir, yəni 2 mol sərf olunmuşdur. Başlanğıc qaz qarışığının miqdarı isə 15 moldur. Həqiqətən də 6 mol oksijen və 6 mol karbon monoksid 3 mol azot olmuşdur. Bunları hesablayarsaq 15 mol olmuş olur. Doğru cavabımız B variantı.